Tevi hündürlüyü 50-60 metr olan Kubanın Afrika kəndisində yerləşən Afrika çalarasında dostlar. Həqiqətən də möhtəşəm görünüşə malikdir. Və dünyanın bir çox ölkələrindən bura turistlər gəlirlər və biz də özümüzə borc bilirik bir çəkiliş üçün olaraq bu məkana gəldiyi və çəkiliş işıqlandırmağa. İnsanı həqiqətən də bunun gözəlliyi heyran edir. Və sizə də tövsiyəmdir ki, mütləq Kubaya gəldinizsə, Afrika kəndinə gəlin və Afrika çalarasına gəlin.